Bismillahirrahmanirrahim. İmam Rıza Aleyhisselamın mövludu münasibətilə sizi təbrik edirəm. İmam Rıza Aleyhisselam bizim 8-ci imamımızdır və İmam-ı Rauf adlanır. Rauf mehriban deməkdir. Təbii ki, bizim bütün imamlarımız mehribandır, amma İmam Rıza Aleyhisselamın mehribanlığını daha çox onun hərəminə daxil olanda da hiss edirik. Alimlərdən birinin dediyi kimi, onun hərəmində onun mərhəməti sanki divarlara hopub və hissi şəkildə dərk olunur. İmam Rıza Aleyhisselam vilayət carçısı olan imamlarımızdan biridir. Onun xüsusi mövqeyi və məqamı var və Azərbaycanlılar tarixən İmam Rızaya xüsusi məhəbbəti ilə seçiliblər. Bizim ən çox gedib gəldiyimiz ziyarətgahlardan biri Məşhəd ziyarətgahıdır, İmam Rızanın hərəmidir. Sovet dövründə bir çox bizim insanlarımız İmam Rızanın ziyarəti həsrəti ilə yaşadılar və onlara nəsib olmadı və bu